məsələ nümunəsi göstərmək istəyirəm. Bu polispasdır, yəni tərpənməz blok və tərpənən blokdan ibarət bir sistemdir. Deyək ki, buradan atmışam mən 0,1 kiloqramlıq bir yük. Niyə bu qədər verirəm? Çünki mən sizə göstərəcəyim indi sistemdə yük 0,1 kiloqramdır. 0,1 kiloqramdırsa, MJ düsturuna əsasən çəkisi olacaq 1 Newton. Əgər bu 1 Newtondursa, qollara yarı-yarı bölünəcək. Bu da eləyəcək 0,5, bu da eləyəcək 0,5. Deməli, ipdə yaranan gərilmə qüvvəsi 0,5 Newtondur. Baxın, eyni ip olduğuna görə, eyni ipdə eyni gərilmə olur. Ona görə bu ipin ucundakı F qüvvəsi olacaq elə 0,5 Newton. Deməli, biz 1 Newtonluq çəki daşını 0,5 Newtondan qaldırmış olduq. Yəni, qüvvədə 2 dəfə qazanc var burada. Hiss olunan qüvvə 0,5 Newtondur. İndi gəlin baxaq bura. Yenə həmin sistemin eynisidir. Yenə polispasdır. Və burada 5-20 qramlıq çəki daşı var. 5-i vursaq 20-yə eləyəcək 100 qram. Kiloqrama çevirsək olacaq 0,1 kiloqram. MJ düsturuna əsasən ona da vursaq eləyəcək 1 Newton. Yəni burada çəkimiz oldu 1 Newton. Bu 1 Newtonsa iplərə düşəcək 0,5. Baxın, eyni ipdir. Eyni ip olduğuna görə eyni də gərilmə olacaq. Burada dinamometrimiz var və hiss olunan qüvvə olmalıdır 0,5 Newton. Baxsaq, yenə 0,5 Newton hiss olunur.